Vaxtınız xeyir, mən Emir Gözəlov. Bu videoda sizə ekranda gördüyünüz formada profi şəkil düzəltməyi göstərəcəm. Bunu düzəltmək üçün PixArt proqramı bizə lazımdır. İlk öncə A fon seçirik. Sonra istədiyimiz rəngdə içi dolu dairə yaradırıq. Daha sonra istədiyimiz şəkli seçib ölçüsünü müəyyən edirik. Şəklin ətrafını gördüyünüz formada kəsirik. Kəsilməyən yerlər varsa xırda detallarla işləyirik. Daha sonra effektlər bölümündən Oil Painting, yəni boyama effektini seçirik. İstədiyimiz kimi ayarlarını düzəldirik. Şəklin artıq bildiyimiz hissələrini silirik. Şəklin sildiyimiz hissələrini ört-basdır etmək üçün kənarlarına belə bir xətt əlavə edirik. Sonda istəyə uyğun olaraq belə bir sketch də əlavə edirik. Şəklimiz hazırdır, yadda saxlayıb istifadə edə bilərsiniz. Çeviri ve Altyazı M.K.